Avqustun 18-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Şimal-şərq küləyi əsəcək. Rayonlarda əsasən yağmursuz keçəcəyi, lakin gündüz dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı, dol düşəcəyi ehtimalı var. Mülayim şərq küləyi əsəcək. Bakıda və Abşeronda gecə 23-26, gündüz 32-36 dərəcə isti olacaq. Naxçıvan Muxtar Respublikasında gecə 18-23, gündüz 32-37 dərəcə isti olacaq. Qarabağda gecə 12-17, gündüz 22-27 dərəcə isti olacaq. Qazax Gəncə zonasında gecə 19-22, gündüz 32-36 dərəcə isti olacaq. Balakən Zaqatala Qubaxaçma zonasında gecə 16-21, gündüz 28-34 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarında gecə 17-22, gündüz 33-38 dərəcə isti, cənub bölgəsində isə gecə 20-24, gündüz 30-35 dərəcə isti olacaq.